Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycanlı model Günay Zeynalova vəfat edib. Bakus xəbər verir ki, bu barədə müğənni Elnur Məmmədov bildirib. O, sosial şəbəkə hesabında bu barədə paylaşım edərək 20 illik dostunu itirdiyini açıqlayıb. 20 illik dostum Günay, bugün sənin bu fani dünyadan köçməyinin xəbərini aldım və gəlib evində həqiqətən haqq dünyasına gedişini gördüm. Dost itirmək çox təsir edir mənə, sən həqiqətən çox gözəl insan olmusan. Mərd, böyük ürək sahibi olmusan. Ruhun şad olsun. Qeyd edək ki, Günay Show Business'də bir çox müğənninin klipində yer alıb. Onun bir övladı var idi.